Səhr saatlarından başlayaraq Bakı və Abşeron yarımadasında cənub-şərq istiqamətli hava kütlələri vasitəsilə ölkəmizə daxil olan toz dumanı müşahidə olunur. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, peyk görüntülərinə əsasən demək olar ki, havada müşahidə olunan toz hissəcikləri transsahərət xarakter daşıyır. Hazırda Bakı şəhərində havada tozun miqdarı normadan 1.9 dəfə çoxdur. Beli tozlu havanın meteoroloji şəraitin əsas olaraq yaxın 2 gün ərzində davam edəcəyi proqnozlaşdırılır. Qeyd edək ki, Bakıda tozlu hava ilə yanaşı isti hava şəraitinin də davam edəcəyi gözlənilir. Belə ki, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 20-24, gündüz 30-35. Bakıda gecə 22-24, gündüz 33-35 dərəcə isti olacaq.